Kanalımıza müraciət edən İlham Sərdarov bildirir ki, onun rəhbərlik etdiyi lider idman klubu Olympus Park tərəfindən 6 aydır ki, dağıdılıb. O 6 ay müddətində müxtəlif qurumlara müraciət etsə də məsələ öz həllini tapmayıb. Vətəndaş iddia edir ki, hal-hazırda da dağıdılmaqda davam edən obyektdəki yararsız hala gətirilmiş avadanlıqlar sözü gedən şirkət tərəfindən daşınır və onun öz şəxsi ərazisinə girişinə maneət törədilir. Bununla bağlı daha sonra prezident aparatı qarşısında tək adamlıq aksiya keçirməyə cəhd edən İlham Sərdarov polis əməkdaşları tərəfindən ərazidən uzaqlaşdırılıb. Təfərrüatlar video reportajda. Sərdarov İlham Səmədxanoğlu lider idman klubunun rəhbəri. 30 ildir lider idman klubu fəaliyyət göstərir. Bu fəaliyyət göstərdiyi müddət ərzində dünya Avropa çempionları, Avropa dünya çempionları yetişdirmişdi. Bundan əlavə mən bir şey bildirim ki, biz zalı 2005-ci ildə özəlləşdirəndə cənab prezidentə müraciət etmişdik. Cənab prezident bizim nəticələrimizi nəzərə alaraq bizim zalı özəlləşməyinə birbaşa özü kömək etmişdi. Bunu da bildirim ki, Olympus Park şirkəti, martın 20-si gecə yarısı məni xəbərdarlıq etmədən mənim obyektimi dağıdıb. Yararsız vəziyyətə düşdüyün, iddia etdiyiniz avadanlıqlar necə oldu? Hamısı qalıb tikinti dağıntı altında və maşınlarla daşınıb. Mən biraz gec gəldim, mənə xəbər eləyən sonra böyük yük maşınlarla daşınıb. Bəziləri bu dəqiqə hal-hazır səsi də gəlir, zalı dağıdırlar. Maşınların ikisi içəridədir, yük maşınların içəridədir ikisi. Bundan başqa da Şəhər Salma və Arxitektura Komitəsi, Fövqəladə Hallar Nazirliyi, burada tikintinin icazəsi olduğu haqqında sənəd təqdim olunub. Bu iş tikinti xəbərdarlıq edib dəfələrlə əməkdaşların, Fövqəladə Hallar Nazirliyinin, Şəhər Salma Komitəsinin, işçilərin, əməkdaşların dəfələrlə gəlib xəbərdarlıq eləmə baxmayırlar, qol gücünə, onların heç bir sözünə əhəmiyyət verməyərək öz işlərini davam edirlər. Bu gün də başlayıblar zalın, dağıdılmış zalın qalanın daşımağa. Mən bundan əlavə yüzlərlə məktub, telegram vurmuşam aidiyyatı orqanlara, prezidentimizə, Mehriban xanıma. Baş prokurorluq işi təzdən ilkin axtarışa, yəni polis bölməsinə göndərdi. Onlar təzdən xəta. Yəni demək olar ki, bu işi heç kəs ciddi yanaşmır. Bilinir ki, burada kimisə tapşırığı var, hansısa məmurun bu işin arxasında durmağı. Bu işdə Olympus Park şirkətinin arxasında Adil Əliyevin durmağı çox səslənib. Mən əvvəl-əvvəl təzə-təzə buna inanmırdım. Amma sonradan mən özüm faktiki çox bir şeylər gördüm. Bu Olympus Park şirkətinin işçilərin əksəriyyəti Kickboxing Federasiyasında məşq edirlər. Hansı ki, onların Adil Əliyevin birlikdə şəkilləri var, birlikdə oturub söhbət eləməkləri var və s. faktlar var. Bundan başqa polis, üzükə zəng eləmişəm, polis mən maşınımı qırağa çəkməyə tələb edir, amma ki, onların mənim malımı, yükümü daşımağa, onlara şərait yaradır və mənə polis mayoru deyir ki, sən bilmirsən, sən Adil Əliyevi dedin, heç onsuz xeyri yoxdur da. Yəni, bunların arxasında duranlar var, sən bunu başa düşməlisən. Mən kollektiv məktub, 200 nəfərə yaxın bizim idmançıların kollektiv məktubun möhtərəm prezidentə, Mehriban xanıma göndərmişəm, dəfələrlə telegram vurmuşam. Bunların hamısının qəbzləri, məktubun burada imzalar, bu onun bu məktubların hamısını qol çəkdirmişik, göndərmişik. Məktublar alınıb, amma heç bir nəticə yoxdur. Bu özbaşınalıq davam edir. Ancaq bu məktubların bu qədər instansiyaları var. Baxın, görün nə qədər mən instansiyalara telegram, hələ hamısı deyil. Bu qədər mən məktub, telegram vurmuşam instansiyalara. Bəs prezident deyir ki, mənə müraciət edin. Möhtərəm prezidentimiz parka gələndə, parkın açılışına, Olympus Park şirkətinin bizim zalın yanında, Meşə Parkı, Gənclik Parkı açılanda, xanımla bura açılışa gələndə, məni polis idarəsindən gəlib apardılar ki, mən birdən prezidentin qabağına çıxıb öz şikayətimi eləyə bilərəm. Mənə əvvəldən gəldilər 3 saat qabaq apardılar ki, mən şikayət eləmirəm, prezidentlə görüşmüyüm. Çünki mən burada haqqam, bilirlər. Bu belə başa düşülür ki, bu ölkə dərəbəliyidir, özbaşınalıqdır. Burada nə prezidenti sayan var, nə xanımı sayan var. Burada klanlar arasında vuruş gedir. Bir-birlərini mən heç bir, mən burada hər hansı bir qurumun özünün fəaliyyətində düzgün apardığını görmürəm. Hamısı
özlərin öz rüşvətlərinə görə, məmurlar öz rüşvətlərinə görə haqqı tapdalayırlar. Nə məhkəmə sistemi, məhkəmə prosesi özü də çox gülünc keçir. Hakimin heç bir işdən xəbəri olmayaraq hansı qərar vermək istəyir, heç bir faktları nəzərə almır. Mən bugünkü gündə bütün bu hərəkətləri tək, artıq Adil Əliyevin bu işin arxasında durduğunu 100% inanıram. 100% inanıram artıq. Çünki bütün faktları ora aparır. Mən əvvəl inanmırdım. Mən Adil Əliyevi görüşdüm. Ondan sonra hansı bir mənə düzgün Adil Əliyev spikerin köməkçisi olmağına əlavə hələ idman işlərinə də baxır. Yəni bu boyda idman zalı 30 il fəaliyyət göstərən idman zalı dağıdılıb, amma bugünkü gündə heç bir nəticə yoxdur. Əhəmiyyət də verilmir bu işə. Mənə də bu dəqiqə içəri buraxmırlar. Öz mülkiyyətimdir, bu dəqiqə dağıdılıb, səsi gəlir. Açarla bağlayıblar, qıfılla bağlayıblar. Qıfılla bağlayıblar. Bir qıfıl görünür, burada bağlayıblar. Bax, hal-hazırda bildirirsiniz ki, içəridə mülkiyyətimiz və idman avadanlıqlarımız Olimpiyus şirkət tərəfindən mənimsənilir və daşınır. Daşınır, bəli, ağır yük maşınları burada durur, gözlə içəri girsin. İçəridə də 3 dənə ağır yük maşını var. Bir neçəsi də polisin köməkliyi ilə 36-cı polis bölməsinin işçiləri gəldi. Onların köməkliyi ilə məni qırağa çəkdilər, amma o maşınlar burdan daşıdı. Polis məni istəyir ki, aparsın bölməyə ki, daşımamı rahat eləsinlər. Ki onlara şərait yaradı. Polis gəlib onlara şərait yaradı burada. Hansı ki cinayətkar onlardı. Mənim zalımı onlar dağıdıblar. Zalı dağıdıblar və daşımayırlar hal-hazır. Mənim orada sənədlərim, möhürlərim, o qədər mənim texnikam qalıb. Orada mənim trenajorlarım çoxu əksəriyyəti orada qalıb. Çox əşyalarım, avadanlıqlarım oradadır. Bağlayıblar. Bağladılar, əksini bağlayıblar. Çəkdi, bağladı. Hal-hazırda nə qədər vaxt burada gözləməyi düşünürsünüz? Ümumiyyətlə, hal-hazırda tələbiniz nədir? Tələbim odur ki, o daşınma dayansın, söküntü dayansın. Olimpiyusun hansısa səlahiyyətli şəxsi bugün sizlə görüşdümü? Ümumiyyətlə, bu məsələlərlə əlaqədar nə deyir? Mənə telefon açdı. Rəfail Qarayev tikinti şirkəti, Olimpiyus şirkətinin rəhbəri. Dedi ki, sənə heç bir pul, ümumiyyətlə pul verməyəcək. Oranı daşıyacaq, sən istəsən də istəməsin, biz oranı daşıyacaq və sənə heç bir pul da verilməyəcək. Və Mehdi Bəbirov da burada icraçı direktordur. O da ancaq alladır ki, heç mənim də xəbərim yox idi. Amma ki, işlərin görürlər, elə xırda-xırda işlərin görürlər. 6 ay bundan qabaq Olimpiyus Park şirkətini mənim zalımı darmadağın eləyib. Bugünkü gündə də daşıyır. Bütün mənim əməkdaşlara, bütün adəti orqanlara, bütün adəti orqanlara müraciət eləsəm də, bildirsəm də ki, mən özümü intihar eləyəcəm, mənə intihar dərəcəsinə çatdırıb Olimpiyus Park şirkəti. Mən prezidentin qəbulunu istəyirəm. Bunu özəlləşdirəndə prezident özü kömək edir. Bizim zalı 30 ildir fəaliyyət göstərir. Hansı ki 30 il fəaliyyət göstərən zal, Olimpiya çempionları, dünya çempionları yetişirən zal, bugünkü gündə darmadağılıb daşınır. İddialar var ki, Olimpiyusun arxasında Adil Əliyev dayanır. Bəli, mənim şübhələrim var idi, amma indi artıq inanıram ki, Adil Əliyev bu işin arxasında durur. Çünki polis, əməkdaşları, bütün adəti orqanlar tərəfkeşlik eləyir. Respublika prokurorluğundan tutmuş, Xətai prokurorluğundan, icra hakimiyyəti qarışmır, fövqəladə bu işi saxlaya bilmir, hansı ki əlimdə sənəd var ki, bu iş dayandırılmalıdır. Demək, prezident aparatına, Mehriban xanıma dəfələrlə məktub yazmışam, kollektiv məktub yazmışam. Buna baxmayaraq, heç bir tədbir görülmür. Mən artıq intihar eləmək gəlmişəm o qərara, çünki mən bunları xəbərdarlıq eləmişdim Olimpiyus Park şirkətin ki, artıq belə olmaz, mən intihar eləyəcəm. Mənim o boyda obyektim dağılıb, polislər də müdafiə eləyir, heç bir qurum yaxın durmur. Bu gün də daşıyırlar hal-hazırda. Mən prezidenti qəbulunu tələb edirəm, prezidentə çatdırmaq istəyirəm səsimi. Çünki heç bir aidiyyatı orqanlar bu işə əhəmiyyət vermir, tərəfkeşlik eləyir. 6 aydır, 6 aydır ki, zal dağıdılıb. 6 ay nə deməkdir? Heç bir cinayətçi açılmır. Heç bir qurumun gücü çatmır. Gəlir idmançılar çağırlar qabağa. Fövqəli hallar nazirinin işçisi deyir ki, bizim gücümüz çatmır. Şəhər salma deyir, bizim icra hakimiyyəti ümumiyyətlə əhəmiyyət vermir. İcra hakimiyyəti saymırlar. Burada bunların arxasında məmurların durmağı, burada tərəfkeşlik, Xətai rayon icra hakimiyyəti heç
əhəmiyyət vermir, Xətai prokurorluğa əhəmiyyət vermir, polis bölməsi, 36-cı polis bölməsi, Xətai rayon polis bölməsi də bu işə səhlənkar yanaşır, tərəf keçilik saxlayır. 102-yə zəng edirəm, gəlirlər, mənim əmlakım daşınır ağır texnika ilə. Mənim qabağımı tuturlar, amma mənim əmlakımın daşınmağına onlara şərait yaradırlar. Məqsədim odur ki, bu məsələ mən bütün orqanlara, adəti orqanlara müraciət eləmişəm. Amma səs gedib çatmır və heç bir tədbir görünmür. Hətta yenə təkrar edirəm. Mən kollektiv məktub yazmışam prezidentə, 200 nəfər qol çəkib. Mehriban xanıma məktub yazmışam, kollektiv məktub. Fikir verin ki, nə qədər kiftansa var. Burada yüzlərə kiftansa var ancaq. Yəni prezident deyir ki, mənə yazın, səsim çatdırın mənə, mən qərar görəcəm, amma heç bir nəticə yoxdur. Bu qədər məktub, bu qədər telegram, bəs niyə cavabsız qalır? Bu respublikada bəs bir kəs yoxdur ki, bu respublikada bir kəs yoxdur ki, bu məsələyə bir... Altı aydır mənim səsimi heç kəs eşitmir. Bütün ictimaiyyət bilir. Amma mətəl qalıb ki, bütün ictimaiyyət mətəl qalıb ki, bu necə işdir ki, bu boyda obyekt dağılıb, 30 illik, 30 illik obyekt dağılıb. Amma heç kəs bunu bir yol verib gəl oturdum. Tədbir görmür. Gəl bəli. Hara aparırsınız vətəndaşım? Əgər müraciəti varsa, şikayəti varsa da sivil qaydada müraciət eləsin, şikayətinə baxsınlar. Yoxsa bu qaydada olmaz. 6 aydır mənim şəxsi vəsiqə təqdim edirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.